Xınalıqda təşkil edilən Dağların Başı layihəsinin son 3 gününə yerli və xarici musiqiçilərin iştirakı ilə konsert proqramı rəng atıb. Dəniz səviyyəsindən 2350 metr yüksəklikdə yerləşən və 5000 illik tarixə malik yaşayış məntəqəsini turistlərə daha əl çatan etmək üçün həyata keçirilən festival böyük maraqla qarşılanıb. İki gündür ki, Azərbaycandayım. Xınalığa ekskursiyanı təklif etdilər. Bura haqda təsəvvürüm yox idi. Amma indi özümü xoşbəxt hiss edirəm. Xınalığın qonaqpərvər insanları, təbiəti, burada təşkil edilən festival məni valeh etdi. Dövlət Turizm Agentliyinin və Var Yox Mədəniyyət və İncəsənət Təşkilatının dəstəyi ilə həyata keçirilən layihəyə avqustun 16-sından start verilib. Layihə çərçivəsində Xınalıq kəndində uşaqlara ingilis dili, teatr, foto dərsləri və 12 uşağın iştirakı ilə foto müsabiqə keçirilib. Festivalda yerli sakinlərin hazırladıqları məhsulların satışı məqsədi ilə yarmarkada təşkil olunub. 9 yaşımdan 10 yaşına qədər bir el hazırlamağa başladım. Bu el işləri sərgidə qoymağı çox sevinirik. Hər gün, hər ay gəlsə, mən çox sevinərəm. Olar ki, festivalda da biz həmişə qatılaq. 3 həftə boyunca azərbaycanlı və xarici sənətkarlar Xınalıq kəndində məskunlaşıb, mədəniyyət və incəsənət nümunələri ərsəyə gətiriblər. Burada yerli əhaliyə xarici turistlərlə ünsiyyət bacarıqlarının gücləndirilməsi istiqamətində təlimlər keçirilib. Əsas məqsədimiz o yerli əhalini biz maarifləndirməkdir. Bəli, bəli, turistlərlə, əcnəbilərlə necə saçında o təmasda olmaqdır. Yəni bu çox böyük bir təcrübədir. Xınalıqla bağlı böyük bir konsepsiya hazırlanır. Bu konsepsiya ölkə başçısına biz təqdim edəcəyik. O konsepsiyanı təsdiq olunandan sonra, təqdim edəndən sonra yəqin ki, bu xınalıqla bağlı çox böyük işlər biz görəcəyik. Bu tədbiri keçirməkdə iki aspekt nəzərə alınıb. İlk növbədə bu regiona turist cəlb etməkdir. Məqsədlərimizdən biri də xınalığın arxitekturasını qoruyub saxlamaq şərti ilə kəndi yenidən bərpa etməkdir. Həmçinin bu gözəl kəndi mədəniyyətini canlandırıb, ona bir növ yeni həyat bəxş etmək niyyətindəyik. Qoruğun sosial-mədəni həyatının inkişaf etdirilməsi məqsədi ilə bu cür təşəbbüslərin davam etdirilməsi nəzərdə tutulur. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Quba.